Salam və vaxtınız xeyir olsun yoldaşlar, hər birinizi xoş gördük. Bugün sizlərlə Yamaşam Azərbaycan dilinin 8-ci nəşrində olan sınaqlardan ikinci sınağın izahına baxırıq. Başlayaq. Birinci sual. Hansı cümlədə şəxs əvəzliyindən sonra vergül qoyula da bilər, qoymaya da bilər? Şəxs əvəzliyi dediyinə görə A və D-ni çıxarda bilərik. Çünki bu əvəzliyi işarə əvəzliyidir. B variantı bizim şərtimizi ödəyə bilər. Biz artığı sifət kimi də düşünə bilərik, ədat kimi də düşünə bilərik. Əgər ədat kimi düşünürüksə, köməkçinin hissəsi gəlir, oradan sonra vergülə ehtiyac qalmır. Sifət kimi düşünürsənsə, lazımsız, lüzumsuz işlər mənasında o halında vəziyyət qoya bilərsən, vergi qoya bilərsən və şərtinizi ödəyər. C variantında, bax, xəbərə fikir versəz, xəbər birinci şəxsin cəmindədir. Öyrənəcək kim? Biz. Demək, burada o əvəzliyi mübtəda roluna çıxış edə bilməz. Nədən? Kitabdan. Hansı kitabdan? O kitabdan. O əvəzliyi yalnız işarə əvəzlidir və vergülə ehtiyac yoxdur. Sonra var ağac harada? Meşədə. Hansı meşədə? O meşədə. E-də də eyni məntiqdir. Biz oradan sonra vergül işarəsini qoya bilmirik. Çünki cümlənin özünün mübtədası var. 2. Bəlkə də illər sonra mövzularla bağlı hər kəs əvvəlki fikirləri inkar edəcək. Cümləsini nəzərə alaraq nöqtələrin yerinə yazıla biləcək əvəzliklə bağlı doğru fikri seçək. Şəxs əvəzliyinin bütün şəxslərinə aid nümunə işlətmək olar. Şəxs əvəzliyinin bütün şəxslərinə aid nümunə işlədə bilərək mi? Xeyr. Çünki məzmun cəhətdən uyğunsuz olaraq, məsələn, bəlkə də illər sonra mən mövzularla bağlı hər kəs əvvəlki fikirləri inkar edəcək. Elə bir şey olmur. Təyin əvəzliklərdən bütün eyni filanıncı işlənə bilər. Filanıncı təyin əvəzlik deyil axı, saydır. Nöqtələrin yerinə yazılacaq əvəzlik sual əvəzliyi olsa, həmin əvəzlik quruşca mürəkkəb ola bilməz. Bəlkə də illər sonra nə qədər mövzularla bağlı, baxsan, nə qədər sual əvəzini oraya yaza bilirik. Demək, quruşca mürəkkəb olmağı mümkündür. Sonra, qeyri-müəyyən əvəzliklərdən heç bir nöqtələrin yerinə yazılanməz yanlışdır. Bəzi əvəzliyini yaza bilərsiniz. İşarə əvəzliklərindən zərfi də əvəz edə bilən əvəzliklər, elə belə əvəzlikləri yazıla bilər, bəli. Belə mövzularlar və elə mövzular şəklində işlətməyimiz mümkündür. 3. Əvəzliklə bağlı uyğunlaşdırmaq lazımdır. Bax, nə etdi? Danışdı. Kim? Dostlar. Kimə danışdı? Mənə danışdı. Nə vaxt? Həmin filmi izləyəndən sonra. Bu verilən nümunədə həmin sözü fe'li birləşmənin tərkibində gəlib. Fe'li birləşmənin tərkibində gəlirdi. Ona biz müstəqil təyin rolunda çıxış edən bir söz deyə bilmərik. Yəni, təyin ifadə vasitəsi deyil. Bəzən onu belə təhlil edirlər ki, filmi izləyəndən sonra zərflik həmin də təyin kimi. Elə şey olmur. Həmin sözü, əgər film sözü tərkibə daxilsə, o da avtomatik tərkibdə olmalıdır. Demək, ada əvəzlik tamamlıq kimi çıxış eləmiş olur. Təyin zərflik mübtəda yoxdur. Bunu da bilirsənmi? Sabah hansı bura gəlməlidir? Bax, gəlməli deyir. Hansı? Hansı sözü bəzən mübtəda roluna çıxış edə bilər. Əsl cümlə budur da, hansı adam bura gəlməlidir? Həmin o adam ifadəsi olmadığına görə hansı keçir mübtəda rolunda işlənmiş olur. Beyni buraya yaza bilərəm. Psixoloq izah etdi ki, hər günün fərqli mənası var. Var. Nə var? Günün mənası. Hansı günün? Hər günün. Tərəflər parçalana bilir və təyin kimi işlədə bilirik. Mövzuları oxumayanlar sualı necə cavablayacaq? Necə sual əvəzliyi fe'li xəbərlə əlaqələnir, zərf əvəz edir və zərflik mövqeyində çıxış eləmiş olur. Nə etmişdi? Görmüşdü. Kim? Lalə müəllim. Nə vaxt? O kursa gələrkən. Bu verilən nümunədə o, subyekt, fe'li bağlama nas tərəfindədir. Mübtəda rolunda deyil. 4-cü sual. Klaster əsasən uyğunluğu tapmaq lazımdır. Bu klasterlə bağlı kanalda yetərli izahlar var. Məntiqi nədir? Sol tərəfə A-da və ya B-də verilən fikri və ola bilər hər ikisini yazıb, sağ tərəfi də onu uyğunlaşdırmaq lazımdır. Boya sözün kökü t leksik, ıl leksik, mış zamandır, şəxs sonluğu, qalamaq, qalaq, qalaqlamaq, qalaqlanmaq, acaqdır şəklində bu sözdə təhlil olunur. Bunun kökü boyamaq feildir, bunun kökü də qalamaq, üst-üstə yığmaq mənasını ifadə edən feildir. Kökü isimlə amonim olan sözdür. Bunu hər ikisinə yaza bilərik. Birincinin kökü boyamaq feilidir, boya ismi ilə. İkincinin kökü qalamaq feilidir, qala ismi ilə amonimdir. Feildən düzəlib, tərkibində iki leksik şəkilçi var. Birincidə boyatmaqdan boyadılmaq. Feildən düzəldi, iki leksik şəkilçi var. İkincidə isə üç leksik şəkilçi var. Demək, eyni birinciyə yazıram, ikinciyə yaza bilmirəm. Yazış və deyiş arasında iki fərqli məqam var. Qalaqlanacaqdı. Dırın r'sı düşür. 3 fərqli məqam var. Boyadılmışdı. Burada da dırın r'sı düşür. 1 fərqli məqam var. Demək, bu yanlışdır. Heç birinə yazmırsan. Tərkibində o kitabı oxudur cümləsindəki şəxs şəkilsi ilə amonim olan şəkilçi işləmişdir. Oxumaq, oxutmaq, Burada dır deyə hər hansı bir şəxs sonluğu yoxdur. Ona görə bu yanlışdır. Burada şəxs şəkilsi işlənməyibdir. Biz əgər 1-ə A-da verilən fikri yazsaq, 2-yə nə yaza bilərik? D və E-ni. 1-ə B-ni yazsaq, 2-yə sadəcə D-ni yaza bilərik. Bu fikir çıxandan sonra varianta baxırsan. Gör hansı var?
Biri A yazandan sonra 2 D uyğunluğu var. Demək cavab olmalıdır B. 5. Hal şəkilçili əvəzlikləri ardıcıl müəyyənləşdirmək lazımdır. Hal şəkilçili deyir. Sabah evə gedəndə bunları apararsan, işarə əvəzliyidir. Özü də bilir ki, buradakı mənsubiyyətdir. Səni bu şəxs əvəzliyidir. Kimsə əvəz etməz, qeyri-müəyyən əvəzlikdir, amma hal şəkilçisi yoxdur. Düz yolda əslə bəzilərinə fikir vermə, qeyri-müəyyən əvəzlikdir. Hər gün eyni işlərlə məşğul oluruq, eyni sözündə hal şəkilçisi yoxdur. Elə insanların qədrini bilin əzizlərim, burada elə işarə əvəzliyidir və hal şəkilçisi işlənməmişdir. Bizə hal şəkilçisi işlənən lazımdır. İşarə şəxs qeyri-müəyyən var. Demək, işarə şəxs və qeyri-müəyyən ardıcıllıq istəsə 4-1-5 yazacaqsınız. 6-cı sual. Cədvələ əsasən uyğunluğu müəyyənləşdirmək lazımdır. Ayaq açmaq ifadəsi frazeoloji amonimdir. Bəli. Bir söz amonim olmaq üçün frazeoloji necə işlənməlidir? Məcazi mənanı qoruyaraq iki fərqli məna ifadə etməlidir. Əks halda biri həqiqi, biri məcazi mənada işlənərsə amonim frazeoloji birləşmə kimi götürmürük. Ayaq açmaq ifadəsi də yeriməyə başlamaq, bir də bir yeri tez-tez gedib gəlmək mənasında amonimliyi olan ifadəmizdir. Bağa oturmaq ifadəsi amonimliyi olmayan, lakin baha başa gəlməklə sinonim olan frazeoloji birləşmə deyir. Düzdür, baha oturmaqla baha başa gəlmək bir-birinə sinonim ola bilir. Burada bir sıxıntı yoxdur. Amma baha oturmaq ifadəsi nə isə həddən artıq baha qiymət almaq mənasında, həmçinin çox ağır, pis nəticələnmək mənasında amonimdir. Sonra canına od düşmə ifadəsi alışıb yanmaq ifadəsinə sinonim əmələ gətirmiş olur. Bu yanlışdır. Çünki alışıb yanmaq ifadəsi frazeoloji birləşmə deyil. Frazem ən azından sözlər ayrı-ayrı yazılmalıdır. Ola bilər ki, 2 dənə tərkibində söz var, tərəflərini bir dəfədə yazsın. Amma bu vəziyyətində ola bilməz. Demək, bu yanlış bir fikirdir. Könlünü açmaq ifadəsi şadlandırmaq mənasında qəlbini açmaq ifadəsi ilə antonimdir. Könlünü açmaq, qəlbini açmaq niyə antonim olsun ki? Könlünü açmaqla şadlandırmaq mənası var. Məsələn, könlünü açmaq bir mənası var. Sevinmək, şadlandırmaq mənasında. Bir də ki var, ola bilər ki, içində saxladığı hansısa bir sirri, hansısa bir məsələni kiməsə danışmaq mənasında. Kiməsə inanıb ürəyindəkiləri demək mənasında. Başa vurmaq amonimliyi olan frazeoloji birləşmədir. Bəli, minnət qoymaq, bir də nə isə yekunlaşdırmaq mənasında işlənə bilir. Daha sonra canlı bağışlamaq ifadəsi xəstə can verir cümləsindəki frazeoloji birləşmə ilə amonim deyir. Təbii ki, xeyr. Bu canlı bağışlamaqdır, bu can verir. Amonimlərdən azı yazışı eyni olmalıdır. Başlanğıc forma hissəsində eynilik olmalıdır. Bunlar ayrı-ayrı frazeoloji birləşmələrdir. Can verirlə canlı bağışlamaq maksimum cümlə daxilində bir-birini heç bir halda amonim yarada bilməz. Yaxın məna tayları var. Doğrudan doğru, yanlışdan yanlış götürürük. Cavab odur 6 variantı. Birində şəxs əvəzindən sonra vergül düz qoyulub. Yenə şəxs əvəzi dediyinə görə A-nın C-ni silirəm. Daha sonra B-də o mənə tanış gəlmir. Şəxs əvəzliyi gəlibdir. Əvəzlikdən sonra əvəzlik gələndə əsasən vergül olmur. Nə zaman ola bilər? Əlavə və ya həmzə işlənəndə. Məsəl üçün fikir ver D-yə. O, yəni bizə yeni gələn müdir hələ öyrəşməyib. Öyrəşməyib kim? O, yəni bizə yeni gələn müdir. Burada biz sözü gəlsə də əlavə işləndiyinə görə vergül əlavəyə görə qoymusan. O bizi ustana mən vermişdim. Vermişdim kim? Mən. Nəyi? Bizi. Biz burada isimdir, o da şəxs əvəzliyidir. Yoxsa işarə? Təbii ki, işarədir. Çünki hansı biz deyə sual vermiş olursan, şəxs əvəzliyi deyil. 8. Aşağıdakı sözlərdən sonra OB əvəzliyindən sonra vergül qoymalıdır. Baxaq. Bax, OB əvəzliyindən sonra bütün halları nəzərə almaqla istədiyinə görə çox güman ki, bizim burada cavabımız olmalıdır. C variantı. Niyə? Çünki əgər həmzli yaratsaq, o, mən evə getdik. Bu vəziyyətinə vergül qoymalıyıq. Amma o mənə baxdı və cümləsinə vergül qoymuruq. Demək ki, vergül qoyula bilər dediyinə görə götürə bilərsən. Bizimki sözü gəlir, vergül qoya bilərsən. Yenə o, yəni sənin dostun bura gəlmədi. Bu formada işlətsəm, vergül işarəsini qoya bilərəm. Heç bir sıxıntı yoxdur. Sonra o buralara gəlmir. Burada vergül işarəsini qoyacaqsan. O gətirdiyim kitabı bəyənmir. Gətirdiyim sözü və o arasında sadalama ilə, sadalama deyirəm, qeyri-həmzislik mövqeyində olan təyinicilik düşünmürsə, məsəl üçün, o gətirdiyim kitabı mənə göstər. Hansı gətirdiyim kitabı? O gətirdiyim. O mənada vergül qoymursan. Amma deyirəm ki, o gətirdiyim kitabı bəyənmir. Burada hatta sən vergül qoymalısan ki, o qeyri-həmzislik məsələsi falan aydınlaşsın. Ona görə vergül işarəsi qoyula bilər. Cavabcı. 9. Mən hər tərəf qaranlıq olduğu üçün çörəyin bütününü götürüb parasını onlara saxlamışdım. Demək, nümunədə 4 əvəzlik işlənmişdir. Hər tərəf birinci növ təyin söz birləşməsidir. Hər əvəzlikdir, mən əvəzlikdir. Sonra çörəyin bütününü götürüb
bütün sözü bütöv mənasını ifadə edirsə cümlə daxilində, o zaman o artıq olacaqdır sifət. Yəni sən buna artıq əvəzlik deyə bilməzsən burada. Onlara saxlamışdım. Burada da əvəzliyimiz var. Yəni 4 dənə əvəzlik işlənmədi, 3 dənə əvəzlik işləndi. Əvəzliklərdən ikisi morfoloji baxımdan dəyişə bilməyən təyin əvəzlikdir. Burada bir dənə təyin əvəzlik var. Morfoloji baxımdan dəyişə bilməmə əsasən hər və bütün əvəzliyinə aiddir ki, onlar qrammatik şəkilçiyi qəbul etmirlər. Tünd qara rənglə fərqləndirilən söz mürəkkəb sözün birinci tərəfidir. Xeyr, hər tərəf birinci növ təyin söz birləşməsidir. Altına xətt çəkilən əvəzlik kontekst daxilində sifəti zərfi sayı əvəz edə bilər. Bəli, bu ifadə burada belə deyim də həyat qurtarır. Əgər desək ki, altına xətt çəkilən əvəzlik sifəti zərfi sayı əvəz edə bilər, bu səhv fikirdir. Kontekst daxilində ifadəsi olarsa, bu zaman ola bilər. Çünki şəxs əvəzliyi kontekst daxilində sifət əvəz edə bilər. Məsələn, qocalar evdədir, nöqtə. Onları gətirməyin. Burada sifət əvəz elədim. Birincilər gəldi, onlara, nə bilim, yemək verin. Sayı əvəz elədi. Və sair tipli nümunələri işlədə bilərsən. Kontekst daxilində əvəzlik söz birləşməsini belə əvəz edə bilər. Hətta ola bilər ki, cümlə daxilində bir cümlənin mənasına uyğun məzmun da ifadə edə bilər. İki şəxs əvəzliyi, bir təyin əvəzliyi işlənmişdir, bəli. Mən və onlar, bir də hər. 4-5. Klasteri neçə fikir tamamlaya bilər? Hər kəs qeyri-müəyyən şəxsi bildirir, kim sualına cavab verir. Doğrudur, biz də bura doğruları yazmalıyıq. Mənsubiyyətə görə bütün şəxslərin təki və cəmi üzrə dəyişə bilir. İsim və sifət əvəz edir. Bax, sifət əvəz edir ifadəsi yanlışdır, bunu atdığın kənara. Görsən, kontekst daxilində ifadəsini verməyib sənə. Kontekst daxilini versəydin, nəzər ala bilərdin. Hər kəs sifət əvəz edə bilməz. Mübtədiyə aid olan hökmü bildirə bilmir. Yəni, nə deməkdir? Cümlədə xəbər rolunda çıxış edə bilmir. Yanlışdır, bu söz xəbər ola bilər. Sözüm hər kəsədir şəklində işlədə bilərsən. Cümlədə mübtədə olsa, xəbər təkdə tələb edir. Təbii ki, doğru fikirdir. Təyin olmasa da tamamlıq və zəflik ola bilər. Tamamlıq olar, amma zəflik ola bilməz. Cəmi bizim burada bir dənə doğru fikrimiz var. 11. Bizim sözündəki şəkilçini gedim sözündəki şəkilçi ilə amonim olduğunu nəzərə alsaq, doğru fikir seçmək lazımdır. Gedim sözündə get sözün kökü imqrammatik şəxs sonludur. Amma bizim sözün hal-hazırda nə olduğunu dəqiq bilmirik. Bu əvəzlik də ola bilər, isim də ola bilər. Və biz sözün kökü imqrammatik. Əvəzlik olsa, bizim sözündəki imə deyəsən hal şəkilçisidir. Biz isim iynə mənasında işlənsə, mənim bizim mənasında, iynə mənasında olacaqdır mənsubiyyət şəkilçisi. Aha. Bizim sözündəki yəli yal şəkilçisidir. Xeyr, əminliklə deyəməzsən, mənsubiyyətdir, əminliklə deyə bilməzsən. Bu söz əvəzlik olduğu üçün, nə bilirsən əvəzlikdir, bəlkə isimdir. Çünki orada im şəkilçisi mövcud vəziyyətdə biz sözün nə olduğunu dəqiq müəyyənləşdirə bilmir. Sən sadəcə aldanırsan, im yəlik hal vəziyyəti, isim variantı yaddan çıxır, testdə onun üzərində qurulur ki, diqqətdən qaçan məqamı daha aydın şəkildə görəsən. Sözdəki şəkilçinin forma düzəldici şəkilçisi olmağından başqa heç bir fikir dəqiq deyil, bəli. İm qrama şəkilçidir. Amma mənsubiyyət də yoxsa haldır, bunu əminliklə deyə bilmirsən. Sözdə işlənmiş şəkilçi uzlaşma əlaqəsində yalnız aslı tərəfin ifadə vasitəsi kimi çıxış eləmiş olur. Nə bilirsən, buradakı im haldır yoxsa yəlikdir. Mənsubiyyət olsa uzlaşma əlaqəsinin tərəfində çıxış edər 3-cü növdə. Hal da olsa, bu zaman yenə idarənin tərəfi kimi çıxış eləmiş olacaq. 12. Sıxlaşdırdıq sözündə fərqləndirilən şəkilçisi nə baş verər? Demək, mövcud vəziyyətdə sıx sözün kökü laş leksik, dır leksik, d zaman q şəxs sonlu. Hal-hazırda sözün kökü sıx sifətidir. Çünki laş adlara qoşulmuş olur. Düzdür? Biz laşı buradan silsək, olacaq sıxdırdıq şəklində. Və artıq sözün kökü sifətdən keçib olur nə? Feylə. Yəni, nə dəyişəcək? Sözün kökü dəyişəcək. Başqa heç nə. Söz kökünün qrammatik mənası dəyişəcək. Quruluşu dəyişmir, yaranması dəyişmir. Çünki feildən yaranmışdır, yenə də feildən yaranır. Düzəltməli yenə düzəltmə olaraq qalır. Xəbər mövqeyində işlənən söz yenə xəbər mövqeyində işlənən söz kimi qalır. Sözün kökü feillə amonim olan sifət olmur. Sifətlə amonim olan feil olur. Sözdəki amonim şəkilçisi sayı azalacaq. Laş amonim deyil, ona görə nəsə dəyişmir. Hər kəs öz xoşbəxtliyinin dəmirçisidir cümləsində işləməyib. Sifət əvəz edən əvəzlik. Öz xoşbəxtliyi. Öz əgər başlanğıc formadadırsa, o zaman sifət əvəz eləmiş olur. Qurucda düzəltmə olan isim. Burada qurucda düzəltmə olan isim dəmirçi sözüdür. Xoşbəxtlik mürəkkəbdir. Morfoloji baxımdan dəyişə bilməyən əvəzlik. Morfoloji baxımdan dəyişməyən əvəzlik bütün əvəzliklərdir təyin əvəzliyi olaraq. Burada da yoxdur. Çünki hər kəs qeyri-müəyyən əvəzlikdə tərkibini parçalaya bilməzsən. Sifətdən əmələ gələn mürəkkəb isim var. Xoşbəxt sifətdən xoşbəxtlik ismi var. Müstəqil təyin kimi işlənməyən təyin əvəzlik, öz əvəzliyi, özündən sonra gələn sözlə bir yerdə bir cümlə üzvü olur. Təyin mövqeyində işlənmir başlanğıc formada. 14. Uyğunluqları müəyyənləşdirmək lazımdır. Bu qərib mənzərə xeyli acıdır. Səni duyan könlüm nə bəxtiyardır. Şərqin o qızıl qəndili sönmüş, onu yandır. Cümlədə zərfə əvəz edən əvəzlik işlənmişdir. Bu verilən cümlələrin heç birində zərfə əvəz edən əvəzlik işlənməyibdir. Əvəzlik feil sifətə aiddir deyə morfoloji təhlil edilmir. Bu ümumiyyətcə boş bir qaydadır. Elə bir fikir yoxdur, elə bir qayda yoxdur ki,
Məsləhət fe'li, sifət fe'li bağlamaya aid olan sözü morfoloji təhlil edə bilməzsən. Elə bir fikir ümumiyyətcə yoxdur. Müxtəlif suallara cavab verən iki eyni məna növünə aid olan əvəzli işlənib. Bunu götürməyəcəksən. Müxtəlif suallara cavab verən iki eyni məna növünə aid olan əvəzlik yoxdur. Çünki birinci verilən nümunədə bu, ikincidə səni əvəzlikdir. Nə burada ədatdır? Onu şəxs əvəzliyidir. Buradakı o isə işarə əvəzliyidir. Hal şəklisi qəbul etmədən ismi əvəz edə bilən əvəzlik cümlədə sifət əvəz edilmişdir. Söhbət bu əvəzindən gedir. Bu əvəzlik hal şəklisi qəbul etmədən də ismi əvəz edə bilər. Bu gəldi. Mövcud vəziyyətdə sifət əvəz edib. Cümlə üzvü olmayan, ismi əvəz edən əvəzlik var. Səni duyan. Fe'li birləşmə nas tərəfindədir və müstəqil şəkildə cümlə üzvü rolunda deyil. Bir-birinə qarşı amonim olan əvəzlik işlənmişdir. Bunu da yazsan sonuncuya. O işarə və şəxs olaraq amonimdir. Hansı variantda əvəzliyin müxtəlif məna növü daha çox işlənmişdir? Baxaq, şəxs var, təyin var, işarə var. 3 dənə. Burada intonasiya vermək lazımdır. Heç kimsə indiyə qədər gəlib soruşub ki, necə yaşayırsınız, nə yeyirsiniz? Heç kimsə əvəzliyi yoxdur. Buradakı heç ədat mövqeyindədir. Burada kimsə qeyri-müəyyən əvəzliyi var. Bir də necə, nə sual əvəzliyimiz var. İki müxtəlif məna növü var burada. Bircə ondan razıyam ki, burada şəxs əvəzliyi var, təyin əvəzlik var. Bir də işarə əvəzliyi var. 3 dənə oldu. O zaman bunları silə bilərik. Qalacaq hər insanda demək təyin əvəzlik var, qeyri-müəyyən əvəzlik var. Sonra işarə əvəzlik var və şəxs əvəzliyi var. Başqa da bir əvəzlik var mı? Görmədim. Burada 4 dənədir. Burada təyin əvəzlik var, işarə əvəzlik var, şəxs əvəzliyi var. Başqa bir əvəzliyimiz olmadı. Demək cavab olmalıdır. Elə D variantı 15-də. 16. Hansı cümlədə əvəzi situasiyadan asılı olaraq həm təyin, həm də mübtəda kimi düşünə bilər? Belə sualların bəsit variantındayım. Tərkibində məsdər fe'li, sifət fe'li bağlama olan cümlələrə çıx, yerdə qalan sənin cavabındır. Yəni bax, fe'li bağlama var, fe'li bağlama var, fe'li bağlama var. Bunlara çıxdın, qaldın mı A-la neyin arasında? Səndən nə istəyirdi? Həm təyin, həm də mübtəda kimi işlənsin. A-da verilən nümunə təyin kimi işlənə bilər, amma mübtəda kimi işlənməz axı. Çünki xəbər birinci şəxsin cəmindədir. Öyrənmişik kim? Biz. Demək, bunu sən burada mübtəda kimi işlədə bilməzsən. Cavab qalır. Nə etmişdi? Yazmışdı. Kim? O. Vergül. Vəsaitin sonunda. Bir də hansı vəsaitin sonunda? O vəsaitin sonunda. BCD ona görə olmur ki, burada o və bu əvəzlikləri təyin roluna çıxış edə bilməz. Tərkibin əvvəlində gələn birinci sözü izah eləmiş olacaqlar və təyin roluna çıxış eləməyəcəklər. Verilən fikirlər hansı əvəzliyə aiddir? Elə hansı əvəzliyinə aiddir? İsim birləşmənin əsas tərəfi olanda mənsubə şəxsi qəbul etməyə bilir. Bəli. Məsələn, uşaqların hansı? Üçün şəxsin təkində mənsubə şəxsi qəbul eləmədi. Bizim hansımız bu vəziyyətində isə edə bilir. Həm ismi, həm sifət, həm saya əvəz edə bilir. Bəli, hansı isim, sifət və saya verə biləcəyim bir sualdır. Məsəl üçün, isim sifətləşəndə, sıra sayında, sifətin özündə. Əvvəlində onunla əlaqənin yiyəlik hansı o işlənə bilər? Bəli, bizim hansımız və onların hansı şəklində. Bəzi əvəzliyi, demək, isim birləşmə əsas tərəfi olanda mənsubə şəxsi qəbul etməlidir. Neçənci isim əvəz eləmir. Elə. Demək, saya əvəz eləmir. Həmindəki sadəcə sifət əvəz eləyir. Kontekst daxil əvəz etməni yenidirəm. Ümumi əvəz etməyə qatmayın. İzah etdiyi isim cəmdə olmasa norma pozular. Bir çox və bir sıraya aiddir. Bunlar izah etdiyi ismi cəmdə tələb eləmiş olurlar. Yalnız say kimi işlənən sözdür. Bir çox, bir neçə, bir sıra. Quruluşca mürəkkəbdir. Bunlar sadəcə say olur. Bir qədər həm say, həm zərf olur. Neçə sualına cavab verə bilməsə də, nə qədər sualına cavab verə bilir. Bunların hamısı neçə sualına cavab vermir və nə qədər sualına cavab verə bilirlər. Daha sonra D variantını heç birinə yazmayasın. Çünki tərkibdə gedəcək. Tərkibdə gedəcəyinə görə təyin rolunda işlənə bilməz. Elə sən D-da verilən fikri variantlardan çıxandan sonra işin asanlaşır da. Qeyri-müəyyən miqdar sayda nümayəndə sözlə işlənə bilmir. Bir neçə işlənə bilir. Bir neçə nəfər adam. Amma yerdə qalanları işlənə bilmir. Ona görə cavab olar bu formada. 19. Aysel dəftəri üçün üzlük aldı. Cümləsində fərqləndirilən sözdəki şəkilçi hansı ola bilər? Buradakı i mənsubiyyətdir. Hardan biləcəksən? Üçün sözü gəldiyinə görə. Əgər təsir yalı olsaydı qoşma ilə işlənməzdi. Mənsubiyyət şəkilçisi deyir. Ona görə mənsubiyyətlə amonim olan şəkilçi deyil. Əksinə elə bir vəziyyət yaratmalısan ki, mənsubiyyət formalaşmış olsun. Bir dəqiqə. Demək, təsir yalı şəkilçisi. Ona görə biz biri yanlış götürəcəyik. Mənsubiyyət şəkilçisi amonim olan qramar şəkilçi deyil. Mənsubiyyətin özüdür mövcud vəziyyətdə. Təsiri hal şəkilçisi ilə amonim olan leksik şəkil. Leksik deyil, qrammatik deyil. Təsiri hal şəkilçisi ilə amonim olan qrammatik şəkilçi. Bu ola bilər. Təsiri ilə amonim olan mənsubiyyət qrammatikdir. Mənsubiyyətlə amonim olan leksik şəkilçi deyil. Cavab olar B.
Hal şəkilsi ilə işlənə bilsə də, bütün məqamlarda hal şəklisi birbaşa kökə qoşulmayan sözləri seçmək lazımdır. Demək, mənbə sözü hal şəklisi birbaşa sözü qoşula bilər də, mənbədən. Burada Sait Samit elə bir şey yazmayıb. Hal şəklisi yazıyor, ümumi baxmalısan da. Düzdürmü? Və ya mənşədən. Ona görə bunları çıxartdım. Cavab qalır 205. Bu verilən nümunələr hal şəklisinə işlənə bilsə də, amma birinci mənsubiyyət qəbul etməlidir. Bəzisində, eynisində, özündə şəklində mənsubiyyət, sonra hal qəbul etmiş olur. Miqdə də bu sual tipindən istifadə edə bilər. Belə, ümumi bu qədər.